Laçın rayonunun düşmən taptağından azad olunmasından 2 il ötür. Bu münasibətlə əslən Laçın rayonundan olan Azərbaycan Sahibkarlar Konfederasiyasının Süngait bölməsinə rəhbəriyib. Artal tikinti firmasının direktoru Şahin Məmmədov televiziyamızla müsahibə verib. 2 il bundan öncə bizim ordumuz Laçınun rayonlarına girdi və Laçın rəsmi olaraq ə, Erməni işğalından azad olundu. Bu ə, ə, hadisəni Vaxtlılar, vəliyyətə, Azərbaycanlılar, bizim vətəndaşlarımız çox böyük sevinci qarşıladı və fürsətdən istifadə edərək bu sevinci bizə bəxş etdiyi üçün cənab prezidentimiz, ali başkanından, ordumuza, zabitlərimizə və əsgərlərimizə təşəkkürümü bildirirəm. Mən dərhal güvəndiyimiz işlərlə əlaqələr əlaqəyə yola çıxdım. Birinci öskəndimizə baş çəkdim ə e, təbii ki məni orada gördüklərim e, çox heyranlandırdı ən mənə təsir edən məram qəbirsanlıqda mən atamın qəbrini çox böyük çətinliklə tapdım və ümumən ermənilərin necə dağıtdığını qəbri güllərlədiyini e, gördüm və təbii ki e, sonradan mən bunu bərpa etdim. Ancaq qismən bərpa etdim. İstədim ki, qoy gələcək nəsillər də yermənlərin məfərluğunu görsün və bunu yaddaşında saxlasın. E, təbii ki, vaxtının rayonunun deyək ki, e, ki qorxu kəndi olsun, alpo ot olsun, qoşası və digər keçətə keçən kəndlərinə gəlirəm. Gəl nə görürdük? Təbii ki, orada bir çox evlərdə, qəsalma qalmış evlərdə ermənilər yaşanır. Ancaq o çır il yaşamaqları ilə baxmayaraq, çıxanda yenə çalışma səyü mümkün olan qədər yandırsınlar və ya felektr stansiyaları dağıtsınlar və s. və bu bundan başqa biz bu hərbi iş günlərindən hərbiə böyük dəstəklər verdik və indi də Laçında gərbi hissələri köməksiz hər göstəririk. Çalışırıq ki, yəni bir latiflıq olaraq hərbiimizin, hərbi sələrinizin yanında olaraq onlara generatorlar veririk, oto pillalar veririk, yaşayış kontene rlər vəsairə veririk və düşünürəm ki, bu da əskərlərimizin orada rahat xidmət etməsi üçün hərbiə köməkləyir. Baxınlar, də daha bir önəmli bir hadisə baş verdi. Bildiyiniz kimi yeni ə, dəhliz yerinə Laçın dəhlizi yolu istifadəyə verildi və Laçın öhdəsindən də Ermənlilər və rusiy paranvarlıq çıxarıldı. Bu da çox ə, yaxşı bir hadisə oldu. Mən bunu Fərət özlərindən göstərmək istəyirəm. Baxın, bu yeni yolun istifadəyə verildikdən sonra bu bizə nə istinlik verdi? Əvvəldəki biz Qubad tərəfdən və yaxud Kəzbəcər tərəfdən gələrkən ə e, burada sulməramlar bizi e, deyir bu, bu hissədə so ikaya sebastyan yanında və yaxlaşının girişində müşahidə edirdilər və bizi Laçında, Arnavutlar turşuda heç yerdə dayanmağa imkan vermədən aparıb keçirdilər deyək ki Quba istiqamətində və yaxud belə. Ancaq biz çox həziyyət çəkirdik. Məsələn Qubadtdan gələndə, o istiqamətdə gələndə saat 10-da olurduq Sulxanramlı postunda. Axşam saat 5-ə kimi bizi orada heç bir şəraiti olmayan yerdə gözlədildilər ki, yəni güya ə e, aparsınlar zabuha qaysınlar sonra bizi aparsınlar. Və digər tərəfdən də, yəni təbii ki, nə, Laçında biz heç bir çəkilişə və yaxud düşüb baxmaq imkanımız olmadı. Ancaq Laçını keçəndən sonra digər kəndlərə, bizim nəzarətdə olan kəndlərə gedirdik. Ancaq bu yol ki, e, de, yeni yol istifadəyə verildikdən sonra bax bu yol Ardasaqayrı qəsəbəsinin altından o körfüdən başlayır gəlir deyək ki Laçının ərazisindən bir hardasa o 12 kilometr Laçın ərazisindən bir 14 kilometr də Şuşa rayon ərazisindən bu yeni yol, çox gözəl bir yeni yol çək çəkilib və biz artıq nə ermənlər, nə deyək ki Laçına gedənlər bu yo e, bir-birinə məna olmurlar. Yəni ermənilər Ermənistandan gələrək bir yolla birbaşa gəlirlər. Salatın kənddə qoşulurlar əvvəlki yola, gedirlər şuraya. Və xud deyək ki Laçınlar da gedən o körpünün altından keçib Sabuq kəndindən Laçın üzərinə gedir. Beləliklə həm e, Laçın da deməli olan sülh paramlar çıxaraq köçürüldü başqa yerə. Həm də ki, deməli həm Suskəndi, həm Zabuq kəndi, həm də ki, bu qədər olan ərazilər bizim nəzarətimizə keçdi, hansı ki bu istiqamətdə oldu. Və indi artıq Laçınə getmək istəyən sərbəst şəkildə həm Qubadlı sərhədindən, həm Kəlbədir istiqamətindən gəlib gedir. Və təbii ki, bu böyük bir uğur idi. Və biz bundan sonra Laçınə girmək imkanını əldə etdik və Laçına elə bu, bu yol e, istifadə verilən ilk günlərində mən Laçına getdim və bir balaca da orada gördüklərim haqqında sədemək istəyirəm. İndi Laçında böyük pərfəişləri gedir. E, Laçının həm e, infrastrukturu, deyək ki, yolu, təchizatı, elektrik təchizatı və illər bərpa olunur. Düşünürəm ki, qısa bir müddətdə Laçına şəhərinə böyük bir qayidiş artıq başlana biləcək dəyətə də də planlarımız da təbii ki var. Dövlətin və bizim bu yaxınlarda dövlətin ə, deməli işğaldan azad olunmuş rayonlara qayıdış qayıdışın birinci dövlət proqramı qəbul edildi. Orda da çox önəmli məqamlar var. Xüsusilə mən Laçın, Qorçu ə, qaz xəttinin çəkilməsini qeyd etmək istəyirəm, yolların çəkilməsini, elektrik xətlərini və bütün bunlar təbii ki, Laçının şəhərinin də infrastrukturunun yenilənməsinə gətirib çıxaracaq və ancaq mən düşünürəm ki, bunu tək dövlətin dəstəyi ilə olmasını gözləməyirik. Biz Laçınlılar üçün güvə işləyirik ki, bu işdə biz də öz töhfəmizi verəyik. Vətənmə bir qulaqla dövlətə müraciət et etmişəm ki, məsəl bizim kəftə yaşayan insanların biz artıq üçüncü firmasının vəsaiti hesabına bizim doğma kəndimiz bərpa edilsin və təbii ki bu mərzudata dövlət həmkarlıqları aparırıq. Yəni biz prosesi daha tez qaytarmaq, daha tez yumruğu yurdumuzda olması istəyirik. Ümumiyyətlə son illərdə görülən işlər onu sübut edir ki Astar şəhri bir daha düşmən taptaq altına düşməyəcək və düşünürəm ki bu yolda dövlət layihəsi hər birimizdə öz gücümüz çərçivəsində məyə işlər görməli. Mən bu işdə bütün dövlətimizə və layihələrə uğurlar arzulayıram və düşünürəm ki Bakı rayonu bizim nəzarətimizdə və bizim yaşayışımızda getdikcə daha da genişlənib abad cırlarına çevriləcək.